Oğuzda sel təhlükəsinin qarşısını almağı üçün xüsusi bəndlərin tikilməsi prosesi davam edir. Xüsusilə payız və yaz aylarında rayonda olan çayların daşma təhlükəsi yaranır. Bu kimi halların qarşısını almaq üçün artıq ötən ildən Daşağıl çay sistemində köhnə bənd yeni beton bəndlə əvəz edilib. Çay su qəbul edici qurğu istifadəyə verilib. Qeyd edək ki, bu vaxta da kənd sakinləri alternativ üsullardan istifadə etməklə əkin sahələrini suvarmağa çalışıblar. Yeni su qəbul edici qurğunun inşasından sonra isə suvarma ilə bağlı olan problem bir dəfəlik öz həllini tapıb. Mən bu kənddə uşaqlığımdan böyümüşəm. Gözümü də açandan elə bu bəndi burada pneumatik üsulda biz hazırlayırdıq. Kənddə cəmaat yığılırdı, daş tökürdü, ağaç bəndlə təsərrüfata su qalxızırdıq. O da az müddətdə ləğv olub gedirdi. Bugünkü gündə ama bəndimiz salınıbdır. Çox şükür ki, arxain həm təsərrüfatımızdan, həm də gələn çayın sel suyundan arxain evimizdə otura bilirik. Rayon ərazisindən axan 5 çay sisteminden biri olan Qala çayında da ətrafda yerləşən kəndlərdə sel təhlükəsi olmasın deyə mütəmadi olaraq işlər aparılır. Hər il mütəmadi olaraq bu çay yatağında mexanizmlərlə çayda bu quruntun daşınması da məşğul olur hal-hazırda gördüyümüz kimi. Həm də buldozerlərlə tənzimləmə işləri aparırıq çay yatağında suyun normal axımı təşkil etmə məqsədilə. Bizim keçmişdə tikilmiş bəndlər hal-hazırda gördük ki, onlar tamamilə dolmuşdur. Və o bəndlərdə hündürləşmə işləri aparmışıq. Məsəl üçün görünəndiyimiz kimi 3 bənddə 3 metr hündürlüyə qaldırılaraq arxa tərəfdən sivaylar vurulur, tökülür və qarşı tərəfdən beton bəndi qaldırılır ki, bu bənd öz funksiyasını bərpa etmiş olur. Rayonda olan 10653 hektar suvarılan torpaq sahəsi 570 kilometr kanallardan gələn su ilə suvarılır. Bu kanallar torpaq məcralı olduğundan yayda suyun azalması itkiyə səbəb olurdu. Bunun qarşısını almaq üçün 2019-cu ildən başlayaraq kanallarda betonlaşma işlərinə start verilib. Rayonda Oğuz kənd arxı deyilən bir arxımız var. O arxda biz başlı 2 kilometrdən yuxarı hissədə betonlaşma işi aparmışıq. 2 ədəd keçid körpüsü inşa edilib, təhlil verilibdi. Bu ildə 700 vaqonometrə betonlaşma işinin aparılması və 1 ədəd keçid körpüsünün tikilməsi planlaşdırılıbdır. 3 ədəd kanalda layihə işləri hazırlanıb, bu dəqiqə hazırlanır ki, gələcəkdə bunların betonlaşma işlərinə təməl başlanılsın. Magistral kanallarımızın əksər hissəsi meşə ərazilərindən keçir. Meşə ərazilərindən keçən hissələrdə qurumuş ağacların, ağacın qol budağının tökülməsi, yarpağın tökülməsi kanalların tez-tez linlənməsinə gətirib çıxarır. Ona görə də bu kanallarda da mütəmadi olaraq təmizləmə işi tərəfimizdən aparılır. Qeyd edək ki, Oğuz rayonunda suvarma mövsümünə əlaqədar olaraq əkin sahələrinin yerləşdiyi kəndlərdə sahələrin vaxtında suvarılması üçün işlər sürətlə davam edir.